Bahalı niyə sevirlər? Niyə sevirlər? Səmimidir, sadədir. İnsan kimi insandır. Yəni mən heç vaxt lovğalanmamışam. Heç nəyimə görə. Yaxşı, sevməyənlər niyə sevmir? Sevməyənlər çəkə bilmir, həzm eləyə bilmir. Varlığımı ümumiyyətlə. Söhbətlə oxumaqdan gedir. Yəni misal üçün niyə siz necə bizim xanımların əksəriyyəti paxıldır. Yəni gözü götürmür. Arxada geydiyimi tikdirəcəklər. Misal üçün, ayaqqabımdan axtaracaqlar, harada nəyi neynəmişəm, əməliyyatımı bilmək istəyirlər, nəyi necə. Amma üzümə gəldikdə elə davranırlar ki, sanki məndən xəbərdar deyirlər də, xəbərsizdirlər. Ancaq inanın ki, gözəl xanımlar bunu mənə çatdırırlar. Adresi ilə, adıyla, hər bir şeylə mənə deyirlər. Həmən həkim də, dərzi də, kimin yanına getmişsiniz, demişsiniz ki, ona nə eləmişsən, mənə də elə. Bax, hamısını deyirlər. Yəni ona görə də heç nə gizlin qalmır. Mən də bilirəm ki, mənim gizlin siz fanatımsınız. Bəli. Hətta adlı sanlı qızlar da hamısı, yəni bugün gündəmdə olanlar da hamısı. Yəni mən də sevinirəm də, yəni bu mənim uğurumdur. Çünki mən nə qədər kimsə məni qəbul eləmir, bilmirəm niyə eləmirlər. Yəni ki, kimsə yerin bəlkə dar eləyirəm bəlkə. Qəbul eləməyəndə niyə görə qəbul edir? Biraz da mən düşünürəm ki, mənim anam gili də, yəni sevməyənlər çox olub, belə daş atanlar, oradan da irəli gələ bilər, oradan da sıza bilər. Çünki mən heç kim heç nə eləməmişəm, amma bilmirəm bu ego hardan gəlir insanlardan mənə qarşı. Düşünürəm bəlkə o zamanlardan irəli gəlir, bəzi qruplaşmalar olur. Baxırlar ki, ana gözəl, ay sağ olun, ana uğurlu. İndi qızı da gözəl. Bir də onu demək istəyirəm. Bir də Zümrüd ata heç də, ata ondan da gözəl. Ay sağ ol. Yəni yaraşıqlıların yaraşığı. Yaradıcı ailə, gözəl ailə. Yəni ki, çox adam həzm eləməyə bilər. Bir də onu demək istəyirəm ki, bizdə nə yoxdursa, ondan danışmırıq, əsla. Mən nədən danışıramsa, demək məndə var. Mən başqaları kimi bahalı avtomobilləri, nəyi var, borca xərcə girib, prinsip aparmaq üçün, kimlərsə ayaqlaşmaq üçün etməmişəm ki, bugün deyəsiniz, kimdə nə yoxdursa ondan danışır. Yoldaşımdan danışmışamsa 18 ildir yanımdadır. Yəni mən ailə sahibiyəmsə bundan danışmışam. Bu da yapmacıq bir şey deyil. Var dövlətdən başqa bir yerlərdə məcbur gedib oturub şəkil çəkdirmirəm. Mən süni adam deyiləm, saxta adam deyiləm. Nəyi yaşayıramsa belə deyim də, o kirli qazan da varsa onu çəkib göstərəcəm, deyəcəm budur. Harada oturmuşam onu da göstərirəm. Bilirlər zaten məni izləyənlər. Mən boş-boş bilirsiniz necə, kimsə məni sevsin deyə bahalı həyat yaşamıram. Kimsə mənə ay desin ki, bu belə qızdır, hələ qızdır. Yox, qızın özü bahalı olsun, valla. Boş şeylər deyə olar. İnsan olsun, ürək olsun. Vəssalam. Bu başqa bir şeydir.